Azərbaycan qlobal iqlim dəyişmələrinin təsirlərinə adaptasiya çərçivəsində təhlükəli hava hadisələrinin erkən xəbərdarlıq sistemini yaradır. Bununla əlaqədar Ekoloji və Təbii Sərvətlər Nazirliyi tərəfindən dövlət investisiya proqramları çərçivəsində meteoroloji radarların lider istehsalçısı olan Amerika Birləşmiş Ştatlarının Baron şirkətindən 2 ədəd son nəsil Doppler meteoroloji radar alınıb. Mart ayının 9-unda Şamaxı və Göygöl rayonlarında yeni nəsil olan ən müasir Doppler radar sistemləri işə verilmişdi. Qeyd etmək istərdim ki, bu meteoroloji radarlar Amerikanın Baron şirkətinin istisalı olan ən müasir avadanlıqlardır və bizim regionda Azərbaycan ilk ölkədir ki, dövlət investisiyası çərçivəsində bu cür müasir deməli, radar sistemlərini istifadəyə verib. Eyni zamanda yeni texnologiyaların tətbiqi ilə yanaşı Ekoloji və Təbii Sərvətlər Nazirliyinin nümayəndələri Amerika Birləşmiş Ştatlarının mütəxəssisləri tərəfindən təlimlərdə iştirak edir. Azərbaycan üçün bunun əhəmiyyəti böyükdür. Bildiyiniz kimi, iqlim dəyişmələri nəticəsində ölkələrdə təhlükəli hidrometeoroloji hadisələr daha tez-tez müşahidə olunur. Həmin Azərbaycan da iqlim dəyişmələrinin fəsadlarına həssas olan ölkələrdən biridir və həmin hadisələr haqqında qabaqcadan xəbərdarlıq sisteminin yaradılması iqlim dəyişmələrinə uyğunlaşma deməli tədbirlərindən biridir və dünya təcrübəsində istər Paris sazişinin xüsusi bir bəndi var, yəni xüsusi vurğulanır ki, ölkələrdə iqlim dəyişmələrinə adaptasiya tədbirləri hazırlanmalıdır və icra olunmalıdır. Radar sistemi ilə əlaqədar olaraq biz Göygöl və Şamaxıda treninqləri başa çatdırmışıq. Əməliyyat sistemləri ilə əlaqədar olaraqsa sonuncu həftə bizim treninqlərimiz oldu. Bu treninqləri də uğurla başa çatdırdıq. Bu radar sistemləri Baron şirkətinin müasir sistemlərinə aiddir və Azərbaycan hidrometeorologiya xidmətlərinin göstərilməsində, proqnozların verilməsində istifadə olunacaq. Eyni zamanda avadanlıq kəskin hava şəraitləri haqqında məlumat verəcək. Biz çox şadıq ki, Azərbaycanda 2 meteoroloji radar sisteminin quraşdırılmasını uğurla həyata keçirdik. Bildirmək istəyirəm ki, bu layihə Azərbaycan yox, bütün region üçün vacibdir. Dəqiq məlumatların verilməsi baxımından çox əhəmiyyətlidir. Sendal çərçivə proqramında 2030-cu ilədək ölkələrdə təhlükəli hava hadisələrinin erkən xəbərdarlıq sisteminin yaradılmasının zərurliyi göstərilir. Ümumiyyətlə, Azərbaycanda hidrometeoroloji xidmətlərin modernləşdirilməsi istiqamətində təkcə son 2 il ərzində 25 hidroloji, 4 dəniz, havanın keyfiyyətinin monitoringi üzrə isə 5 avtomatlaşdırılmış stansiya quraşdırılıb. Bunun nəticəsində hidrometeo təminat keyfiyyətcə daha yüksək səviyyəyə qaldırılaraq iqlim dəyişmələrinin təsirlərinə həssaslığın azalmasına imkan yaranıb. Bundan əlavə, xarici mütəxəssislər tərəfindən proqram təminatı üzrə təlim keçmiş Ekoloji və Təbii Sərvətlər Nazirliyinin əməkdaşlarına sertifikatlar təqdim edilib.